Deməli, bunu mən qoydum, burasını verdim. Amma sual yazmışdım. Hara getdi o? Rəvan. Bəli, Səhər. Başa sala bilərsən, burada nə baş verir? Özünüz demişdiniz ki, bu günləri uşaq Eurovision iştirakçısı qonağımız olacaq. Mən də onun üçün sürpriz hazırlamışam. De klon. Necədir? Rəvan, qonağımızın 14 yaşı var. 6 yox, nə klon? Nə bilim. Burada nə baş verir? Hamı iş başına. Veriliş başlayır. Motor. Biri də gəl. Efirdə bir astıv edim. Bu yaxınlarda albomda köhnə şəkillərə baxırdım. Çox güman ki, kənardan çox gülməli görünürdü. Çünki şəkillərdən birini əlimlə böyütməyə cəhd edirdim. Digər şəkli silmək üçün albomda delete düyməsini axtarırdım. Daha birini isə Photoshopda yaraşıq vermək istədim. Amma təbii ki, kağız albomu üzərində bu mümkün deyil. Müasir rəqəmsal fotodan fərqli olaraq saçınızın rəngini dəyişmək fikrinə düşmüşsünüz. Bunun üçün gözəllik salonuna üst tutmaq vacib deyil. Sadəcə düzgün filtr seçin və salam. Hələ yaxın keçmişdə populyar olan sifəti cavanlaşdıran və yaxud qocaldan proqramları demirəm. Həmin proqramın ən məşhur çağında Instagrama daxil olarkən sanki özünü qocalar evində hiss edirdim. Əvvəllər fotoları ərsəyə gətirmək üçün isə 1-2 gün onları qırmızı işıq altında qaranlıq otaqda saxlamaq, plonka, aydınlaşdırıcı, bəlkə edici ilə əlləşmək lazım gəlirdi. Və Allah göstərməsin, kimsə otağın qapısını açardı. Hər şey yenidən başlamalı idi. Qısası, köhnə albomların öz yeri olsa da, rəqəmsal fotoları həm çəkmək, həm də saxlamaq daha rahatdır. Hər bir halda şəkillər bizim dəyərli xatirələrimizdir. Onları olduqca parlaq və peşəkarcasına çəkməyi bacaran şəxs qonağımız olacaq. Amma bir az sonra, indi isə ölkəmizin yüksələn ulduzu ilə görüşəcəyik. Fotokameraların işıqları və selfie çəkmək xahişləri onun üçün adi hala çevrilməkdədir. Qarşılayın, istedadlı müğənni, prezident təqaüdçüsü Azərbaycanı Eurovision mahnı yarışmasında təmsil edən Fidan Hüseynova! Necəsən? Yaxşıyım, çox sağ ol. Ay, Fidan, səni görməyə çox şadıq burada. Və səninlə bunu biz gəl tamaşaçılara deyək ki, mən səni çox istəyirəm, bunu yəqin ki, hamı bilir. Və Fidan verilişimizə gəlməmişdən qabaq düşündük ki, onunla bir salamlaşmanı da fərqli eləyək. Çünki Fidanla bağlı nə varsa artıq, axı, hər şey fərqlidir, düzdür? Mən sizi də çox sevirəm. Oy, Fidan, çox sağ ol. Yaxşı, bizim Rəvan gözləyir. Mənim də sizin üçün hədiyəm var. Nə hədiyəsi? Sən hədiyə ilə bugün gəlmişsən? Bəli. Yaxşı, onda o hədiyədir, hə? Bəli. Qoy gətirsinlər, Rəvan gətir hədiyəni. Çox sağ ol, Rəvan. Fidan, çox sağ ol, təşəkkür edirik. Çox maraqlıdır ki, sən hədiyə ilə gəlmişsən, baxmayaraq ki, bizim çəkilişimizin getdiyi bir zamanda bir gün ondan qabaq, yəni dünən, sənin ad günü nə idi? 14 yaşın tamam oldu. Uşaqlar.
Aman, təbrik eləyirik səni. Çox sevinirik və 14 yaşın var. Və baxmaq, sənə 14 yaşın var. Artıq mən gördüm də sən necə təqdim elədim. Prezident, mükafatçısı, Eurovision mahnı yarışmanı, istedadlı müğənni, əlaçı və s. Artıq 14 yaşın olmağına baxmayaraq, sənin kifayət qədər çox uğurların var. Amma mən istəyərdim sənin özündən soruşum ki, bu 14 il ərzində ən yadda qalan sənin üçün nə oldu? Uşaq Eurovision. Aha, Eurovision mahnı yarışması. Nə ilə yadda qaldı? Mən bilirəm ki, sən Eurovision mahnı yarışmasında özünə çoxlu dostlar qazanmışdın. İndi də hal-hazırda da münasibətin olan var kimlərsə orada? Bəli, bizdə bir qrup Instagramda var və orada biz yazışırıq. Hələ də onlarla yazışırsan. Hansı ölkələrin təmsilçiləri var orada? Hamı ilə. Hamı ilə. Wow! Demə çiçəyim sən, çiçək yaldız olur. Demə mələyim sən, mələk göydə olur. Əzizim, gözəlim, göyçəyim deyirsən. Səhədən səhə qulaq asıram, əcəb səsin var. Bəlkə də sənə də Eurovision-a yıllayım. Aa, gidərdimi? Amma bizim yoxdur. Bilirsən bizə necə düzətmək olur. Vizanı bilirəm, bilirəm, amma ki, desəm də sənə verməyəcəklər ax. Niyə? Aa, xəbərin yoxdur. Yox. Avropa inkvizisiya dövründən bəri. Süpürgəli qadınlara viza vermir, Nəsvə xala. Bu əşinə yeyib, nəsə yeyib? Fidan, sən çox aktiv həyat tərzi sürürsən. İdmanla məşğulsan, fotosesiyaları eləyirsən, yeri gəlmişən Orxan Aslanov bizim birazdan. Ay, mən niyə dedim onu? Qonağımız olacaq. Və onunla da sənin çoxlu layihələrin olur. Oxuyursan, sonra nə ilə məşğulsan? Şahmatla məşğulsan, basketbolla məşğulsan. Bu mənim bildiklərimdir. Məktəbdə yaxşı oxuyursan. Necə bunu sənin sinif yoldaşların qəbul edirlər? Sənə necə baxırlar ki, onlar dərs oxuduğu zaman, misal üçün, Fidan haradasa konsertdə ifa edir. Onlar sevinirlər və istəyirlər. Konsertimə gəlsinlər və baxsınlar, çünki keçən dəfə Eurovisionda iştirak edəndə mənim dostlarım ora gəldilər və mənim ad günümə də təbrik etdilər keçən il və Eurovisionda da mənə dəstək olmaq üçün gəlmişdilər Minskə hətta bəziləri. Üstədən, onda yəqin ki, dərslərin arasında ən yaxşı səndə musiqi dərsi alınır. Var sizdə musiqi dərsi? O bizim cavabımız var. İndi yoxdur, amma balaca olanda var idi və mən həmişə 5 alırdım. Bəs indi ən yaxşı oxuduğun dərs hansıdır? Hansı dərslə 5 alırsan? Hamısından 5 alıram, amma ən sevdiyim dərs science-dir. Və matematika. Hətta belə, yaxşı, bəs o, hər kəsin bir soruşduğu sual var. Mamanı çox istəyirsən, yoxsa papanı? O sualdan başqa ikinci bir sual da vardı. Böyüyəndə nə olacaqsan? Yəni, nəzərə alsaq ki, matematikaya böyük həvəsin var, dəqiq elmlərə həvəsin var, həddə incəsənətə meylin var. Çünki mən balaca olanda insanlar söylürdülər ki, kimsə dəqiq elmləri yaxşı bilirsə, incəsənətə və yaxud humanitariyə zəif olur. Və yaxud bu tərəfi yaxşı biləndə bu tərəf zəif olur. Amma indiki uşaqlar, içi sən daxil, göstərirlər ki, yox, bu elə deyil, hər ikisində yaxşı bilmək olar. Yaxşı, bəs indi gələcəkdə özünü nə görür? Hələ dəqiq bilmirəm. Amma? Mən siyasətçi olmaq istəyirəm. Pis deyil, ha? Cənab rejiz. Cənab rejiz, məni televiziyaya işə götürərdiniz də, nə olar? Əlindən nə gəlir? Hələ nə gəlirsə əlimdən gəlir də. Deməli, bir təkərli velosipeddə prokrutka edə bilirəm. 6 dənə telefonla janglörlük edərək eyni zamanda hərəsi ilə selfie çəkə bilirəm. Başqa nə bacarırsın? Vaxtı ilə kassir işləmişəm. Adın nə idi sənə? Azad. Qulaq, azad kassa. Gedirsə 2 dənə qamburger alırsan və 2 dənə mənə kartof fri. Tez. Heç kim dişlər, heç kim işləmək istəmir. Lara Fabianla duetdə oxumusam, Elnur Hüseynovla duetdə oxumusam, yəni yaxşıların yaxşıları. Kimlərlə gələcəkdə yenə də duetdə oxumaq istəyirsən? Mən Ariana Grande ilə çox oxumaq istəyərdim. Ariana Grande pis deyil.
Ariana Grande yeri gəlmişkən dünya turnesinə çıxırıq bu yaxınlarda. Sən hər hansı bir pərəstişkalı olduğun ifaçın konsertində olmuşsan bu vaxta qədər? Mən Lara Fabianın konsertində olmuşam, Filip Kirkorovun konsertində, Anya Lorak'ın konsertində olmuşam. İndi isə qaldı Ariana Grande'nin də konsertinin mütləq və mütləq getməsini deyilənə görə çox maraqlı olacaq. Və Fidan, sən adlarını çəkdiyin insanlar çox məşhur adamlardır və mən biləyəm ki, bax, sən də gələcəkdə onlar qədər, yox, onlardan da çox məşhur və sevilən adam olacaqsan. Və bir çox ulduzlar da var ki, onların məşhurluğu da, popülarlığı da məsələ uşaq yaşlarından başlayıb. Necə ki sən, onlar da səni kimi məktəbə gedirdilər, həm oxuyurdular, yarışmalarda iştirak edirdilər. Ona görə mən səninlə balaca bir oyun keçirmək istəyirəm. Görək, oyunun öhdəsindən sən necə gələcəksən. Ona görə Ravandan xahiş edəcək, bizim rekvizitləri gətirsin. Yaxşı, yaxşı. Bizim bugün balaca dostumuz. Deməli, bax, deməli, mən sənə iki məşhur, çox məşhur ifaçının uşaqlıq şəkillərini göstərəcəm. Və sən uşaqlıq şəkilinə baxarkən söyləməlisən, o kimdir? Bax, bu. Əslində, mən sənə kömək edə bilərdim onun mahnısı ilə, amma yadıma sala bilmirəm. Selena Gomez? Yes! Və ikinci ulduz, bu biraz çətin olacaq, çünki indiki halı ilə, indiki görünüşü ilə eyni deyil, fərqlidir. Amma mən sənə kömək edə biləcəm, bu sənin ən sevdiyin ifaçıdır. Ariana Grande? Əlbəttə! Və sonda Fidan, mən səndən istəyirəm nəyi soruşum, çünki mən bilirəm ki, sən yayda da hər kəsin istirahət etdiyi zamanda istirahət etmirdin və işləyirdin. Igor Kruto ilə bir layihədə iştirak edirdin və çox maraqlı bir mahnı, çox şən və doğrudan da çox keyfiyyətli bir mahnı üzərində çalışdın. İndi nə gözləyə bilərik biz səndən? İndi bu mahnıya Supergirl adlanır, biz klip çəkməyə planlaşdırırıq. Aha, və yeni də mahnılar olacaq. Bəli, yeni mahnılar. Onda biz sənə uğurlar arz edirik. Çox sağ ol, sənə həyatda çox-çox-çox böyük uğurlar. O gün olsun ki, Ariana Grande kimi dünya turnesinə çıxasan və biz də səninlə birgə həmin o turnedə olaq, dəstəkçilər kimi. Və hədiyənə görə də çox sağ ol. Təşəkkür edirik sənə. Və bir daha xatırladır ki, bizim bugünkü qonağımız gənc, balaca, amma həddindən artıq istedadlı Fidan Hüseynova idi. Balaca fasilədən sonra isə bir astəvə yenə də sizin qarşınızda olacaq. Nəzəfə, bu nə haldır belə, nə baş verib burada? Heç bir şey. Nəzə yəni heç bir şey, bəs bu nədir? Deməli, mən burada qarışqa gördüm. Qarışqa dərmanı vurdum ki, bir dənə qarışqa qalmasın. Yaxşı, bəs insan şəklində niyə çəkmirsən axı bunu? Çox qorxsunlar deyə. Görmürsünüz, bir dənə qarışqa da qalmayıb. Və bir astəvə yenə də efirdədir. Biz isə növbəti qonağımızı dəvət etməyə hazırıq. Növbəti qonağımız isə kimdir? Verişimizin əvvəlində biz fotoqrafiya sənəti haqqında danışdıq. Fotoqrafiya, fotoqraf, fotoaparat, selfie, şəkil və bu kimi anlayışları söyləyəndə kim insanın gözü qabağına gəlir? Bəli, əlbəttə ki, o. Qarşılayın, tanınmış fotoqraf Orxan Aslanov! Orxan, onu söyləməliyəm ki, o insanlar hansı ki, səninlə həyatda görüşməyiblər, onlar üçün deyəcəm ki, Orxanın belə xüsusi energetikası var ki, sanki, bax, mənim indi əgər telefonumun şarjı bitsə, zaryatkası qutarsa, mən onu Orxana versə, mənə elə gəlir ki, o telefon dolar da birdən-birə belə. Amma necə? Amma necə? Hə, bilmən də bilməm necə. Sadəcə olaraq, yəni çox belə güclü energetika var və drive var. Bu adam həmin, o fontandı, fontandı həmişə də. Həmişə beləsən. Hamıya onu belə ötürəsin. Ötürüm və hamı mənim kimi də
olsun. Bilirsiniz necə? Həmin o əhval-ruhiyyədə olsun. Həmin drive onlarda da olsun. Mənə elə gəlir ki, səndə bu alınır. Və Orxan, deməli biz mən fotoqrafiyadan istəyirəm başlayım. Əlbəttə ki, fotoqraf dəvət etmişik və maraqlıdır ki, əgər keçmişə nəzər saltsaq, fotoqraflar bir sehrbaz idilər də. Yadındadırsa, belə bizim bax onu kimi bir tripod qoyurdular, üstünə bir fotoaparat qoyurdular. Üstündən deməli fotoqraf qara. Əslində o kino kamerada. Hə, o kino ona oxşayan bir şeydir. Yəni ki, o şey deyirdim. Tripodla. Hə, onu tripodu. Sonra bir qara bir şey üstlərinə salırdılar. Şəkil çəkirdi, o da bir ximiya var idi. Orada hansısa ximiya görə oradan belə bir ışıq çıxırdı. Şəkil çəkilirdi, ondan sonra hələ bir 3 gün proses davam edirdi. Qaranlıq otaqda onu saxlayırdılar, harası salırdılar, harası çıxardırdılar, düzürdülər, qurudurdular. Hələ bir kimsə daxil olurdusa otağa, o yanırdı, təzdən başlayırdılar. Və sonda o şəkil çıxırdı, nəticə olurdu. Ona görə onlara hamı seyirbaz kimi baxırdı. Bugün hər şey daha asandı, daha dinamikdi. Telefonu götürdün, şəkil çəkdin, artıq hər şey hazırdı. Amma buna baxmayaraq, sənə elə gəlmir ki, bu sehirlik itəndən sonra fotoqrafiya sənətində də bəlkə o romantika itib. Yoxsa ki, itməyib? İtməyini itib. Əlbəttə ki, itib. İndiki zamanda hər şey rəqəmsaldır deyə çıx. Hər şey hazırdır. Bir salındısa, bir də çəkə bilərsə. Əlbəttə ki, edib, amma yenə də insanın özündən asılıdır və davranışından asılıdır ki, o etdiyi nədir? Hazırlıqlı, mütləq hər bir cəsalat bir... Rəvan, selfini belə çəkmirlər. Bir mütəxəssis rejissor kimi sənə məsləhət görürəm ki, ilk növbədə kontr işıq olmalıdır arxadan. Ən azı 650 wattlıq ARI şirkətinə söz ola bilməz. Ondan əlavə, iki dənə telefonu, bir telefona yox, iki telefonu götürürsə, bax, belə və 3D effekti sən verirsən, ay kişi. Ay, canab rejissor, mən Hollywood filmi çəkmirəm, sadəcə kamerada saçımı düzəldirdim. Ola, heç kim işləmək istəmir ki. Mən həmişə fotoqrafiya deyəndə həm də pasport çəkilləri yadıma düşürdü. Çünki mən onların bir pərəstişkarıyam. Pasport çəkilləri. Pasport çəkillərini. Çünki... Belə ayrı bir fotoqrafiyanın ayrı bir kateqoriyasıdır da o. Əvvəllər insanlar ümumiyyətlə, bilmirəm, bu qadağanı ediyoxsa gülməzdilər də. Yəni ki, pasport şəklində gülmək nə idi və yaxud bir az heç olmasa belə relaks durmaq nə idi, olmazdı, hamısının belə ciddi ağır simaları olurdu. İndi isə görürsən ki, bir az bu vəziyyət dəyişib. İnsanlar daha rahat olublar. Amma ümumilikdə mənə elə gəlir ki, fotoqrafın belə bir istedadı da var. İnsanı özü kimi, insan deyəndə modeli də, yəni kameranın qarşısında duran adamı rahatlatmaq mı deyim və yaxud gülümsətdirmək, çiz deyirlər, çiz deyirlər, hamı gülür yalancı gülüşlərlə və yaxud nə bilim, pindir, hamı belə durur da. Amma o istedad ki var, bax, səndə var hansı bir, nə deyək ona, belə bir priyom. Mən onu adlandırıram, xarizma. Hər bir insanın öz xarizması var. Bax, yoxdur insanın xarizması da. Nə edəcəksən ki, o şəkildə yaxşı düşsün? Biraz çətin məsələdir. Əlbəttə ki, aslıdır, fotoqrafın aslıdır, amma nə bilim, mən onu görə bilmirəm. Yəni, mən inana bilmirəm ki, insan fotoqrafın xarizması olmasını o yanaşı bilmirəm. Deməli, o insanları çəkə bilməyəcək. Deməli, o sadəcə əşya falan, belə bir şeyləri. Elə fotoqraflar var, əlbəttə ki, var, tanıyıram elə uşaqları. Məsələn, antisosial da, yəni insanlarla ünsiyyətə girmək istəmirlər, ona görə onlar daha çox təbiət, əşya, belə də individual olan janrlarda işdə, harada ki, təkdirlər, hər hansı bir çəkilişə mütləq belə çox ciddi, tam... Yanaşmaq lazımdır. Yanaşmaq lazımdır. Tam sizin fikirləriniz hamısı orada olmalıdır. Maraqlıdır. Bax, mən misal üçün olur qonaqlar ki, qonaqlarımızın əksəriyyəti əlbəttə ki, çox sevdiyimiz adamlardır, amma olur da deyiblər gəlməlidir. Amma sevmirsən də sən bu adamı, istəmirsən də otursun bu divanda, sən də onunla danışasam. Amma tamaşaçı onu hiss eləməməlidir və sən məcburiyyət qarşısında hələ bir onun üçün də yaxşı əhval ruhiyyə yaratmalısan, hələ bir tamaşaçı üçün də yaratmalısan və o alınır, amma çox güc tələb edir. Olur səndə də elə. Sən fikirləşirsən ki, insan çox fotogenikdir və insan həqiqətən də belə də bir batareykadır. Hər insana o enerji var, amma gəlir çəkiliş zamanı tam fərqli bir insan olur, tam ümumiyyətlə işləyə bilmir, normal, yəni özünü də, nə bilim, əlbəttə ki, elə bir şey olmasın deyə qabaqcadan insanla görüşmək lazımdır, insanla ünsiyyətdə olmaq lazımdır və ümumiyyətlə...
insanı tanımaq lazımdır, amma söyləyəcəyiz ki, bax, Nəzifə! Yenə telefonda oynayırsan sən? Şey, yox, nə oynamaq? Və neyirsən? Bu qədər şəkillərin arasında oyun oynaya bilərəm, yaddaşını təmizləyirəm. Qız, onun yaddaşını təmizləməkdənsə, dur studiyanı təmizlə, hər yeri toz götür. Nə gündədir bura? Heyf, telefonumda o yoxdur da. Bir də düyməni basardım, studiyanın döşəməsi olardı, çiçək kimi təmizləyir. Arzu, arzu həyatdır, arzu Orxan Aslanov həm də səyahətçidir. Demək olar da, düzdür, indi hamı səyahətçi olub, hamı səyahət blogeri olub. Səyahətçi demişkən, məsələn, belə bir şey deyim, haradasa bir 4-5 il bundan qabaq, ümumiyyətlə mən fikir verdim, çox adam heç səyahət eləmirdi. Amma bilirsin ki, İnstagram elə bir şeydir ki, yəni hamı baxır, hamı izləyir və hamı bundan, belə deyək də, hamı bundan nəticə götürür, yararlanır və mənim üçün bu ancaq xoş faktdır. Biz bunu başlayanda, mən fikir verdim ki, çox insan fikir vermir ona. Yəni, söyləyəm, okey, səyahətə nəyə görə gedirsən, burada bir maraq varmı, maliyyə maraq var, yoxsa hamı bu, əsas bunu maraqlanır ki, maliyyə maraq var burada. Nəyə görə gedirsən, bu daşa divara çıxırsan, nəyə lazımdır? Yəni, amma indiki zamanda mənim fikrimcə, artıq bu, bilirsiniz, mən nə bilim, belə bir maşınım var, mən hansısa başqa, nə bilim, belə bir yeyimdəyəm və bu artıq gedib başqa əsrdə qalıb və insanlar üçün indi ən maraqlı, harada gəzirsən, nə oxuyursan, nə baxırsan, harada olursan, kimdən danışırsan, hansı muzeyləri görmüşsən. Yəni, sırf bu səyahət və öz bu ruhi qidanı və dünya görüşünü genişləndirmək. Axır ki, mənim qonağım var, hansı ki, bu sosial medianın üstün tərəflərindən danışdı. 100% Və doğrudan da yaxşılığa təhlil edir. Çünki mən blogger haqda da danışıram və masterclasslar, seminarlar, bloggersi, əslində mən blogger deyiləm, daha çox influencerəm məncə. Amma yenə də bu haqda mən çox danışıram, çünki bu haradaca, belə deyə də, bu bizim indiki zamanda həyatımızdır. Mənə maraqlıdır, bax, doğrudan da mı biz çəkərkən və ələr xüsus da sənin layihən var idi May Azərbaycan, sən orada gəzirdin, çəkirdin daha çox ki, sən onu çəkirdin və bizə göstərirdin. Bizə göstərərkən düşünmür, özün itirmirdin ki? Yox, özüm itirmirdim, nəyə görə? Çünki elə bir neçə gün bundan qabaq dostum soruşur məndən ki, məsələn, bu zonada olmuşsan, deyirəm, yox. Deyirəm, nəyə görə? Axı, sən May Azərbaycan Allah hesi yaradın. İnanırsan, deyirəm ki, ola bilsin bu zona mənə maraqlı olmayıb deyə. Amma məsələn, bu zonada bir 11 dəfə olmuşam. Amma o 11 dəfədən yalnız 2 dəfə çəkiliş eləmişəm. Qalan günlər isə sadəcə relax, yəni onun ləzzətini, adını çıxardırdı. Məsələn, şəlalənin içində çimmək falan, onun içində tullanmaq, bu başqa bir ləzzətidir. Okey, şəkil çəkə bilərik, sizə də göstərə bilər, amma bu qalır ikinci tərəfi. Yəni, mənim üçün, əsas mənim o zövqüm idi ki, mən ondan ləzzət alım, çünki başqa cür alınmayacaq. İki il ərzində dayanmadan gəzmək çox çətindir. Çünki mənim, məsələn, mənim qızım oldu, haradasa 4 gündən sonra mən artıq getdim. Yələndə 2 yaşı var idi artıq. Yox, belə də yox. Nəzifə, bu nədir belə, elə bir ki, hamamdan gəlirsən həmişə. Yeni statusumdur. Nə mənadır? Telefonum təmirdədir. WhatsApp-da status yerləşdirə bilmirəm. Mən də bu cür paylaşıram statusla. Əslində, yaxşı statusdur. Amma elə bir ki, profil şəkli və bir balaca Photoshop eləmək lazımdır, hə? Çox gülməlidir. Allah sənə vayq. Orxan, bizim verilişdə hətta biz oyun keçiririk. Biraz əziyyət veririk qonaqlarımıza. Ona görə səninlə də bir oyun fikirləşmişik və bu oyun fotoqrafiya ilə bağlı yox, daha çox sənin xobbi ilə bağlı olacaq. Ona görə, Rəvan, zəhmət olmasa gətir bizim rekvizitləri, başlayaq. Deməli, belədir. Yəni, tapmasan da burada... Adlarını tapmalıyıq. Biz onsuz da Kapadokiyaya səyahət və fotoaparat yoxdur, hər şey havaydı. Ona görə alınmasa da çox məyus olma. Deməli, güllərdir. Amma mənim güllərdən, okey, biraz başım çıxır da, biraz. Mənim də başım çıxır. İnansın, mən də burada bizim prodüsor verəndə öncədən baxdım. Çünki cəmsi bir dənəsini tapdım, düzün deyəcəyəm. Deməli, bu güllərdir, meyvələrin gülləridir. Meyvə, gilə meyvə və sən tapacaqsa bu gül hardandı
nəyin gülüdür və həmin o meyvə də hansı bölgəyə aiddir? Tak, burada həm meyvələr, həm belə deyək, yağıdır. Orxan məni çətin, bəli, bəli, bu birincisi, hə, belə də demək olar da, hə, meyvə sayılır da, meyvə sayılır. Davayti birincisinə baxalım. Bax, mən sənə kömək eləyəcəm. Birincisinə baxalım. Amma arxasına baxma, çünki orada düzgün cavabdır. Okey. Okey, bu əslində, burada balaca belə bir şeylər var. Məncə bu, balqabağa oxşuyur. Aha, yaxındır. Balqabağa oxşuyur. Formaca, aha. Кабачки. А, ЕК. ЕК. Сабырабад, десем, тапа билярсы. А, да это гарпуз. Чеки, гарпуз, бабуна бэлэ шейлэр. Гарпуз? А, все, гарпуз. Гарпуз. Вер гёстерим. Ёкса иранмазла. Гарпуз. Ве, нөвбэти. А, тык-тык-тык-тык, мэн ваша дыштым. Это ж... Ама бу мейвэ дейл. Bu gələ meyvəyidir, bu da ağacda bitir, amma böyük ağac deyil, balaca ağacdır, cənubda olur, turşdur, sonra nə? Cənub zonasında. Cənub zonasında iki dənə variant var, fotoqrafiyada elə bir şey vardır, məsələn, siz şəkili işıqa tutanda onun qarşısında görürsünüz nəsə, amma burada görsənmək. Okey, yaxşı qoxusu var. Var, var. Sarıdır. Bəli. Meyvəsi. Bəli, bəli. Çayla içirlər. Mən isəm olur, sizin suyunuzu axacaq belə. İndidən axır. Axırır, limondur. Limon. Super. Bu isə biraz çətindir, bu meyvə deyil. Bu tərəvəzdir. Tak, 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 tərəvəz. Əslində bunun rəngi də ona oxşar olmalıdır. Yayda yeyirlər bunu. Yox, deyil, yox. Yox? Yox, bunu elə həmşə yiyirlər. Bunu hər yerdə yiyirlər. Bunu kolumb deyəsən gətirib, hətta bu tapıb da birinci. Söhbət kartofdan gedir. Bəli. Elə bu, это не сложно. Amma kömək elədim də Orxan. Qarpuz sabrabat, lənkaran limon və qədəbəydə əlbəttə ki bizim... Əslində bunun hər birisini mən özüm əkmişəm. Qarpızı da, bunu da, ümumiyyətlə kartofu əkəndə... Belə deyədir, belə bir, balaca bir sahə götürür, elə bu boyda bir sahədir və dedik ki, gəlin burada kartoşka əkək. Neyse, kartof əkdi, təsəvvür ki, mən fikirləşə bilmirdim ki, bir cümlədən, bir köldən, bəli, bir köldən, yəni 15 ədəd kartof çıxa bilər. Kölda nə bilim, bir 100 köl var idi. Sattın. Neyse, əlbəttə ki, satmadı, hər şey orada çürüdü, qaldı, hamı kim gəlirdi, qohum, əhrəbə, qonaqlar, hamıya kartof verirdi. Axırda da elə yarısı qaldı, əlbəttə ki, yiyə bilmədi və hesab elədik ki, gələn əkməyəcək, çünki lazımsız olan bir şeydir. Amma datlı idi, çoxsa alınmışdır. Çox datlı idi, hə, çox datlı idi. Çünki bilirəm ki, o qədər də kaprizli deyil, amma qarpız kaprizlidir. Yəni, onu əkmək biraz çətindir. Biz əkdik qarpızı, amma qarğalar idi onu. Aha. Ona görə sabırabada getmək lazımdır qarpız yemək üçün. Orxan, sizə təşəkkür edirik. Çox sağ olun. Mənim çox zövqümcə oldu veriliş. Düşünürəm səndə, yormadıq səni. Yox, ümumiyyətlə. Və sənin üçün xoş oldu. Sənin yeni bir layihən var haqqınızı haqqında ki, sən bizə heç nə demədi. Bax, o layihət də başlayandan sonra söz verməlisən ki, gələcəksən bizim qonağımız olacaqsan. Gələcəyi göstərəcək. Ya da gələcəm, göstərəcəm və məncə qəşəyən bir layihə olacaq və hamı onu sevəcək və çox patriotik layihə olacaq. Çox patriotik. Heç şübhə də etmirik. Bir daha çox sağ ol. Qonağımız Orxan Aslanovu idi. Biz sizinlə sağollaşa olduq, amma sağollaşmamışdan öncə hər zaman olduğu kimi tərəfdaşlarımıza təşəkkür etmək istərdik. Silhoma təşəkkür edirik. Biz Tar Celebrity Point by Elnur Həsənov və Elnur Həsənova, Cəlal Kəngərliyə və Kəngərli Kutura və Buket Gül Salonuna da bugün ayrıca təşəkkürümüzü bildirmək istəyirik. Sizinlə isə sağollaşırıq və Astıvənin efirində bir Astıvaya baxmağı unutmayın. Hələlik! Orxan, olar sizinlə şəkil çəkdirmək? Olar, amma mən çəkəcəm. Çünki mən profesional fotoqrafam. Əla, uşaqlar, gəlin! Yığışın. Qayın!
Bakın.